Axşamınız xeyir dostlar. Bu dərsimizdə average if funksiyaları haqqında məlumat verəcəyik. Average adından da göründüyü kimi orta ədədi tapmaq üçün istifadə olunur. Baxın, deyək ki, mən istəyirəm ki, burada orta olaraq nə qədər ümumi mal satılıb onu tapam. Deyirəm ki, burada yazaq average. Və xanaları daxil edirəm. Necə ki, countda sumu daxil edirdik. Bizə qaytardı ki, ümumi olaraq 3.5 ədəd sən mal satmışsan. Orta satış miqdarı 3.5-dir. Deməli, ikinci öyrənəcəyimiz isə average if-dir. Bu nədir? Bu, müəyyən şərtlərə uyğun olaraq saymanı həyata keçirən bir funksiyadır. Necə? Mən deyə bilərəm ki, say. Amma şərtə görə say. Get. Bu kriteriyada burada kriteriyam mənim kitabdır. Average range isə, yəni orta olaraq bu hissəni götür. Nə edəcək? Gedəcək, burada baxacaq. Hara kitab yazılıbsa, onların sayısını götürüb ortalamasını alacaq. Və enter tıklasam, baxın, 4.75 aldı. Gəlin, baxalım. Shift-Ctrl-L-D-F filtrləmə tətbiq edirəm. Burada kitab seçirəm. Şey düyməsini tıklayıram. Baxın, əgər ədəd orta alsaq, 4.75 alınmış olar. Bu, həmin qiymət alınmış olar. Deməli, average if müəyyən şərtlərə uyğun olaraq ortalamanı almaq üçün istifadə edilir. Növbəti average if funksiyasıdır. Bunda sadəcə fərq ondadır ki, average if 2-dən çox şərt qəbul edə bilir. 255 şərt qəbul edə bilir. Yazıram average range istəyir. Mən deyirəm ki, buradan ortalamanı alasdan. Kriteriyam deyirəm kitabdır. Yox, daha doğrusu kriteri range bu hissədir. Kriteriyam indi daxil edəm, deyirəm kitabları say. İkinci average deyirəm ki, burada isə illərin sayını tap. 2014. Və enter tıklasam, deyəcək ki, 2014-cü ildə satılan məhsulların orta miqdarı, kitabların orta sayısı 4.5 olmuşdur. Həqiqətən 4 və 5 ədədinin ortası 4.5 eləyir. Eyni count if-də olduğu kimi burada da belə deyək də ulduz sual işarəsi simvollarından istifadə edib saymanı həyata keçirə bilərik. Bu dərsimiz bu qədər. Növbəti dərslərimizdə görüşənədək.